Növbədə last və next sözlərinin artikla işlənməsidir. Last iki mənası var. Lastın keçən və axırıncı mənası. Nextin də iki mənası var. Gələn və növbəti mənası. Amma ola bilər ki, biz bunun tərcümələrini unudarıq, tərcümə eləyə bilmərik. Bu zaman bunların artikla işlənməsi hallarında özündən sonra gələn sözə baxmalısınız. Əgər last sözündən və next sözündən sonra zaman bildirən söz gələrsə, zaman bildirən sözlər hansılardır? Week, həftə, year, il, month, ay, day, gün və s. Bu kimi sözlər gələrsə, artikl işlətməyəcəyik. Last week, keçən həftə, artiklsız. Last year, keçən il, artiklsız. Next year, gələn il, artiklsız. Ancaq əgər mən bunlardan sonra zaman bildirən söz yox, başqa bir söz işlətsəydim, başqa hər hansı bir isim ola bilər. Məsələn, desəydim ki, last book. Last book, yəni, axırıncı kitabı deməkdir. Bu zaman mən artikl işlədəcəm qarşısında, çünki last-dan sonra gələn söz zaman mənasını ifadə etmir. Olacaqdır the last book. Özü the-dən istifadə edəcəksiniz. Çünki last da sifətin üstünlük dərəcəsidir. Ən axırıncı deməkdir. Əgər deməli, özündən sonra isim gəlirsə artikl-la, özündən sonra zaman bildirən söz gəlirsə artiklsiz işlədirik. Həmçinin next sözü də bura aiddir. Next year, gələn il mənasında artikl işlətmirik. Amma the next station desək, növbəti stansiya mənasında artikldan istifadə etməliyik. Yenə deyirəm, özündən sonra gələn sözə baxın. Əgər zaman bildirən söz deyilsə, the artikl-ını çox rahatlıqla işlədə bilərsiniz. Bu da belə. İndi görək başqa nə yazılıbdır. Life, knowledge, childhood, education kimi sayılmayan isimlərin qarşısında təsvir edici sifət gələrsə, an artikli işlədir, yazılıbdır. Siz bunun qarşısına bir də time sözünü əlavə eləyə bilərsiniz, zaman sözünü. Çünki bayaq Yunis onu səhv eləmişdi, zaman sözü əgər have-lə işlənərsə, yəni have a good time kimi işlənərsə, qarşısında təyin edici söz gələrsə, mütləq şəkildə artikl ilə işlətmək lazımdır. Deməli, life, knowledge, childhood, education kimi sözlər əslində sayıla bilməyən isimlərdir, amma qarşısında təyin edici gələrsə, a hard life, çətin həyat, a deep knowledge, dərin bilik və s. kimi sözlər gələrsə, an artikl-ından mütləq şəkildə istifadə etmək lazımdır. Bu da belə, amma yenə aqda qeyd edildi ki, bu o demək deyil ki, siz bütün sayılmayan isimlərin qarşısında təyin edici gələrsə, onu artikl-la işlədin. Xeyr, cəmi 4 dənə söz buradadır, 5-ci də time-dır, biz dedik. Life, knowledge, childhood, education və time sözləri, sayılmayan isimləri təyin edici ilə işlənərsə artikl işlənir. Yerdə qalan sayıla bilməyən isimlər, məsələn, weather sözü, hava, advice, məsləhət, nə bilim, water, su və s. sayıla bilməyən isimlər artiklsız işlənməlidir. Sonra sayıla bilməyən isimlərin qarşısında təyin edici kimi sayıla bilməyən isimlər daha doğrusu başqa bir ismin qarşısında işlənə bilər. Məsələn, baxın, burada cotton shirt birləşməsi yazılıbdır. Əslində, cottonun özü sayıla bilməyən isimdir, pambıq deməkdir. Amma qarşısında artikl işlədirik. Bəs niyə işlədirik bu artiklı? Baxın, bu e artiklı cottona aid deyil, bəli, shirt sözünə aiddir. Yəni, köynək sözünə aiddir bu artikl. Cottona aid olsaydı, shirt sözü olmazdı, bir dənə cotton gələrdi. Ona görə, baxın, həmişə 2 dənə, 3 dənə birləşmə varsa, ən sonuncuya baxın, ən sonda gələnə baxın. Sayıla bilən isimdirsə, artiklını işlədin. Sayıla bilməyən isimdirsə, artiklını atmaq lazımdır. Və yaxud information center birləşməsində. Informationın artiklı deyil bu, ən. Bəli, information site səslə başlayıb deyə ən elədik onu. E eləmədik, ən elədik. Amma artiklı ona görə seçməmişik. Artiklı center sözünə görə müəyyənləşdirmişik. Center mərkəz deməkdir, sayıla bilən tək isimdir və onun artiklını da keçirdirik information-dan öncəyə. Sonra to be full of birləşməsi verilibdir, dolu olmaq deməkdir və həmişə artiklsız işlənə bilən bir birləşmədir. Düzdür, biz deyirik full varsa, fulldan sonra artikl, fulldan əvvəl daha doğrusu artikl işlənməlidir. Amma to be full of birləşməsi özündən sonra artikl tələb etmir.
Burada qurtardı mənim kitabımda, amma sizin kitabınızda davam eləyir. Davam eləyir ki, there is birləşməsi və ya was birləşməsi varsa, xüsusilə baxın tək formalarını qeyd eləyir. There yox, there ya were yox. There is və there ya was varsa, bu o deməkdir ki, bunlardan sonra tək isim gəlir. Əgər isim sayıla biləndirsə, an artiklını istifadə edin. Sayıla bilməyəndirsə artikl olmayacaqdır. Yəni z-ni işlədə bilmərsiniz. Bu sözlərlə there is, there was, has got, have got birləşmələrində ümumiyyətlə z-ni işlədə bilmərsiniz. An-ı işlədə bilərsiniz. O da bir halda ki, əgər isim sayıla bilən təkdirsə. Yaxşı? Məsələn, there is water on the table desəm artikl işlətməyəcəm. Stolun üstündə su var desəm artikl işlətməyəcəm. Çünki water sayıla bilmir. Amma desəm ki, there is a glass of water on the table. Artıq burada glass sözü sayıla bilən isim olduğuna görə qarşısında artikli mütləq şəkildə işlətməliyik. Sonra kitabınızda qeyd olunub Londonun hissələri və ilə işlənir. Necə başa düşək bu Londonun hissələri? Ən çox çaşdırıcı söz orada city sözü olur. Əgər görsəniz ki, city böyük hərflə yazılıbdır, bilin ki, bu şəhər kimi tərcümə olunmur. City Londonun içində bir məhəllə kimi bir yerdir, bir hissəcikdir. Böyüklə yazılırsa mütləq qarşısında the artiklindən istifadə etməlisiniz. Eləcə də the east end, the west end kimi sözlər var ki, bunlar da Londonun hissələridir. Yaxşı, Londonu qoyaq bir kənara. Ola bilər ki, misal üçün Bakının bir hissəsi, nə bilim, Gəncənin bir hissəsi, hansısa şəhərin bir hissəsi bizə verilə bilər. Məsələn, bunu da hardan bilirik? Sözün böyüklə yazılmasından. Tutaq ki, mən heyvanxana sözünü, zoo sözünü cümlə tərkibində böyük hərflə görürəmsə, bu deməkdir ki, mən bunun qarşısında z işlətməliyəm. Çünki məlumdur hansı heyvanxana, yəni danışana məlumdur ki, söhbət hansı heyvanxanadan gedir. Ona görə z artiklindən istifadə edirik və yaxud başqa bir söz ola bilər. Məsələn, aeroport sözü, park sözü böyüklə yazılırsa cümlənin ortasında, bu deməkdir ki, siz onun qarşısında z artiklindən istifadə etməlisiniz. Başa düşdük bu hissəni də. Yunis, eşidə bildin, haradaydın? Burada idim mənə. Prosta... Bəli, bəli. Yaxşı, must sözünü keçən dəfə deməmişdik. Artıq bayaq qeyd elədim, bir də kitabınızda yazılıb qeyd eləyək. Mustdan sonra sifət gəlirsə artikl işlətməliyik. Mustdan sonra isim gəlirsə artikl işlətməliyik. Yəni, must children-dırsa... Children isimdir, artikl olmayacaqdır. Amma most beautiful-dursa the most beautiful olacaqdır. Çünki mostdan sonra artıq sizdə sifət işlənibdir. Həftənin günləri, ilin ayları mütləq şəkildə artiklsız işlənməlidir. Heç bir artikl onun qarşısında işlədə bilmərsiniz. Daha sonra ləqəblər, titullar qeyd olunub ki, artiklsız işlənir. Məsələn, Mr., Mrs., Queen, Captain, President və s. kimi sözlər. Ancaq, burada da bir əmma var, bu ləqəb adlarından, titul adlarından sonra of gələrsə, artıq bu titulları siz V ilə işlətməlisiniz. Məsələn, The Queen of England. Of varsa titul adlarından sonra V işlədəcəyik. Niyə? Çünki artıq mən eləcə kraliça deyirəmsə, bunu artiklsiz işlədirəm. Çünki qeyri-müəyyəndir hansı queen, hansı kraliça. Amma desəm ki, the queen of England, yəni İngiltərənin kraliçası, artıq müəyyənlik yarandı mənada. Ona görə də bunun qarşısında z artiklı mütləq şəkildə işlətməliyik. Yenə deyirəm, of varsa of sizə z-ni xatırlatsın. 99% of olan yerlərdə ofdan əvvəl z artiklı işlətməlisiniz. The queen of England, the president of Azerbaijan və s. Bir dənə Mr. Mrs. sözləri və ilə işlənə bilmir. Yerdə qalan digər titullar və artikl ilə işlənə bilir. Sonra, no-dan sonra heç bir artikl ola bilməz. Heç birini işlədə bilmərik. Gəlin bura bir cümlə yazım. Misal üçün, mən iki dənə eyni cümlə yazacağım. I have no sister və yaxud I have not I haven't a sister deyəcəm. Bunların nə fərqi var? Bir də mənim bacım yoxdur deməkdir. Birini no ilə düzəldirəm, birini not ilə düzəldirəm. No ilə düzəldirəmsə, özündən sonra necə isim gəlir gəlsin, sayılan, sayılmayan, fərqi yoxdur. Artikl işlətmirsiniz, amma not varsa, not özündən sonra an artiklını istəyir. Notdan sonra sayıla bilən tək isim varsa,
A artiklını işlədəcəksiniz. Deməli, bu ikisi də eyni mənanı ifadə edən cümlədir. İkisi də eyni tərcüməni verir. Sadəcə birini no ilə düzəldirəm, birini not ilə düzəldirəm. No ilə düzəlirsə özündən sonra artikl yoxdur. Not ilə düzəlirsə özündən sonra mütləq şəkildə artikl işlətmək lazımdır. Bu da belə. Sonra qeyd olunub sizdə a number of və the number of birləşmələri. O haqda da biraz danışaq. Belə mən bu səhifəyə yazacağım. Qəşəng ax səhifədir. A number of və the number of. Buranı təmizləyək. Deməli, a number of və the number of bir-birinə bənzəsə də məna cəhətdən bir-birindən çox fərqli olan birləşmələrdir. A number of çoxlu deməkdir, çoxlu tərcümə baxımından. Özündən sonra mütləq cəm isim gəlməlidir. E sizi çaşdırmasın, ha, elə testlərə belə salırlar. A number of-dan sonra cəm isimi görən uşaq o dəqiqə çıxır ki, e artikli cəm isimlə işlənə bilməz. Xeyr. A number of birləşməsi istisnadır. A number of-un özü çoxlu deməkdir. Elə bilin ki, a lot of kimi bir şeydir. A number of bərabərdir a lot of-a. Necə a lot of-dan sonra siz cəm isim işlədə bilirsiniz? Eyni qaydada a number of-dan sonra da cəm isim işlətməlisiniz. Və isim cəmdədirsə, avtomatik xəbəriniz də cəmə keçmiş olacaqdır. A number of-dan sonra cəm isim, cəm xəbər gəlməlidir. Mütləq şəkildə. Number-i səhv yazmışam, number yazmışam, qoyun düzəldim. Amma the number of birləşməsini, the number of birləşməsində biz işlətməliyik özündən sonra cəm isim. Amma xəbər olmalıdır tək də, tək xəbər. Bu niyə belə oldu? Çünki the number-in tərcüməsi fərqlidir. The number of tərcümə baxımından deməkdir sayı. Sayı. Nəyinsə sayı. İndi iki dənə cümlə yazacağım ikisinə də aid. Məsələn, a number of students have books. Şagirdlərin çoxunun kitabları var. Cümləsini düzəltdim. A number-dən sonra students-i cəmdə götürdüm. Have-i də cəmdə götürdüm. Cəm, isim və xəbəri cəmdə götürdüm. Tez-tez də sınaqlara, testlərə düşür. Amma mən bunu the number ilə düzəltsəm, misal üçün, the number of students is 5. Şagirdlərin sayı 5-dir. Cümlədə isə bax belə dəyişdi. Şagirdlərin sayı 5-dir. The number-dən sonra isimi cəmdə götürdüm. Amma xəbəri is götürdüm, təkdə götürdüm. Çünki the number, bax bu is nəyə aiddir? Bu is aiddir the number sözünə. Baxın, bu is the number-nin izidir. Yəni bununla uzlaşır. The number sözü ilə uzlaşır. A number sözü ilə isə have uzlaşır. Yəni student sizi çaşdırmasın. Fikir verirsiniz, hər ikisində də cəm isim işlətmişik. Students a number-dən sonra da var, the number-dən sonra da var. Amma xəbərlər dəyişir. Başa düşdünüz bunu? Bunu bir dəfədə mübtədə ilə xəbərin uzlaşmasında keçəcəyik. Testlərə çox tez-tez salınan bir mövzudur. Başa düşdük? Bəli. Artikl mövzusunu artıq yekunlaşdırdıq. Bir də qeyd edilir ki, kəmiyyət bildirən sözlər. Onu da indi bundan sonra keçəcəyik. Kəmiyyət bildirən sözlər artiklsız işlənir. Hansılardır kəmiyyət bildirən sözlər? Many, few, a few, little, a little, a lot of. Yəni, bunlar artiklsız işlənməlidir. Bu qədərdir, yəni artikl mövzusunu yekunlaşdırırıq.